Qonağımız hepatolog Nuraliya Quliyevadır. Hoş geldiniz. Hoş gördük. Nuraliya Hanım. Aziz tamaşaçılar, Bioloji Təbabət Klinikası Seyid Cəfər Pişəvəri 110 ünvanında yerləşir. Memar Əcəmi metro stansiyasının yaxınlığıdır. Bu klinikanın Masallı, Göyçay və Sumqayıtda da filialları fəaliyyət göstərir. Telefon nömrəsi 430-89-89. Eyni nömrəni 050-055 və 070-də də yığa bilərsiniz. Mən isə istəyirəm öz növbəmdə həkimimiz barədə qısa bir məlumat verim. 2007-ci ildə Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsini bitirib, 2013-2014 2014-cü illərdə Türkiyənin İzmir Ege Universiteti Xəstəxanasında infeksiyon xəstəliklər kafedrasında virus hepatitlərinin diagnostika və müalicəsi üzrə kurs keçib. 2019-cu ildə Dünya Gastroenterologiya Cəmiyyətinin burslu kursunu qazanmış, Ankara Hacettepe Xəstəxanasında və İzmir Ege Universiteti Xəstəxanasında gastroenterologiya kafedrasında gastroenterologiya, endoskopik müayinə, manometrik müayinə və müalicələr üzrə təhsil almışdı. Bu illər ərzində mütəmadi olaraq biotənzimləyici terapiya üzrə müxtəlif seminarlarda iştirak etmiş və homeosiniatriya, biopunktura və müalicə üsullarına yiyələnmişdir. Qeyd edelim ki, həkimimiz ikinci günlər Masallı, altıncı günlər isə Göyçay Bioloji Təbabət Klinikasında pasiyentləri qəbul edir. Bugünkü mövzumuz isə hepatitlərin müalicəsi ilə bağlı doğru bilinən yanlışlardır. Əgər sizin də belə bir fikirləriniz varsa, onların doğru yoxsa yanlış olduğunu bilmirsinizsə, o zaman ekrana yaxın əyləşin. Çünki biz söhbət artıq başlayırıq. Təkrar xoş gəlmişsiniz. Xoş gördük. Ən aktual mövzulardan biridir. Yəqin ki, bunu qan analizi verməyə gedən hər kəs təsdiq edə bilər. Bir klinikə yaxınlaşın, adi bir qan analizi verin. 10 nəfərdən ən azı 5-6-sı hepatit üçün gəlir, müraciət edir ki, və aktiv də çıxır bu infeksiya. Mən istərdim ilk öncə bu sualı cavablandırasınız. Öz təcrübənizə əsasən, bu xəstəlik müalicəsində ən çox doğru bilinən hansı yanlışlarla üzləşirsiniz? Doğru qeyd edirsiniz. Təəssüf ki, bizim ölkəmiz hepatit, virus hepatitləri üçün endemik zona sayılır. Yəni, yüksək yoluxucuq olan bir regionluq. Buna səbəb isə biraz məlumatsızlıq mı deyə, biraz informasiya məhdudluğudur. Nəyə görə? Çünki müalicəsində dediniz doğru bildiyimiz yanlışlar. Bəzi bugün bir çox xəstələrimiz məndə hepatit B, məndə hepatit C var deyib, uzun illər müxtəlif sistem infuziyalar, müxtəlif dərman preparatları, müxtəlif bitki dəmləmələri. Bu xəstəyə dindirsən, deyir ki, mən 3-6 aydan bir onsuz da müalicə alıram. Amma nə müalicəsi alır? Baxanda deyir ki, bu müalicəyə almaqdansa siz ümumiyyətlə heç bir şey eləməsəydiniz, qaraciyər bizə daha faydalı olardı. Hətta. Bəli, niyə? Çünki birincisi hepatit C-dən danışaq. Xəstə gəlib deyəndə, mən hepatit C üçün daşıyıcıyam. Həmişə deyirik, hepatit C-də daşıyıcı anlayışı yoxdur ümumiyyətlə. Hepatit C varsa, xəstə sayılırsınız və mütləq müalicə olmalısınız. Yəni, burada virusun miqdarı sadəcə sizin yüngülmü, ortamı ağırmı olduğunuzu göstərir. O qədər. Yəni, burada daşıyıcı anlayışı deyə bir şey yoxdur. Hepatitin digər növlərində bəs? Hepatit A-da həmçinin yenə daşıyıcılıq yoxdur və ümumiyyətlə xrənki də deyil o xəstəlik. Biz hepatit A-nı çox vaxt uşaq vaxtı sarılıq kimi keçirmişik. Böyük yaşlarda keçirmək əlbəttə ki, daha fəsadlıdır. Necə belə düşünün, su çiçəyini, bir çox infeksiyaları yaşlı vaxtda keçirtmək ağırdır, uşaq vaxtı yüngül keçirik. Hepatit A da o qrupa daxildir. Və insanlar ciddi xəstəlik kimi qəbul etmirlər sarılığı. Bəli. Ona görə xəstə deyir ki, mən uşaq vaxtı sarılıq olmuşam. Deyirəm, heç olmasa bir analiz verin, görək A mı olub, B mi olub, C mi olub, yəni hamısı sarılıqla gedir onsuz da. Yəni A-dırsa, lap yaxşı keçirtmirsən, digər növlərin keçirtmirsə, artıq C-dirsə müalicə almalısınız, B-də daşıyıcısan deyə bilirik. Biz hepatit B-li xəstəyə sən daşıyıcısan, sən aktiv xəstəsən, sən immuntolerant qrupda olan xəstəsən deyə bilirik. Bəs belə bir fikir var, Nuraliya xanım, daşıyıcıyam, bu xəstəliyin daşıyıcısıyam. Heç bir xəstəliyim yoxdur, sadəcə qan verə bilmərəm, amma belə həyatıma davam edirəm. Bu doğru fikirdir, yəni risk altında deyiləm deyə düşünürlər. Bu da yenə yanlış fikirdir. Həmişə xəstələri qeyd edirik, siz daşıyıcısınız növbəti müayinəyə qədər. Yəni, 3 aydan bir mi müayinə olunasınız, 6 aydan bir mi müayinə olunasınız, ildə bir dəfə mi baxılacaq, o müddətə qədər daşıyıcısan deyirik. Daşıyıcı kimə deyirik? Virus miqdarından asılı olmayaraq, qaraciyərə zədə vurmur. Yəni, sizdə bu virus var, qanda dövr edir, qaraciyərdə var, amma hal-hazırda sizin qaraciyərinizə ziyan vurmur. Ona görə daşıyıcısınız. Yəni, istər daşıyıcı, istər aktiv xəstə, istər immuntolerant xəstə, üçü də yoluxucudur. Və üçü də risk altında. Üçü də risk altında. Bəzən xəstə deyir ki, mən daşıyıcıyam, yəni yoluxucu deyiləm. Yoluxdurmaram deyiləm. Yoluxdurmaram. Yəni, aktiv xəstənin yoluxdurma sadəcə ehtimalı çoxdur. O, tərindən də yoluxdurur, o, ağız suyundan da yoluxdurur, o, bütün infrazatlarla yoluxdurur. Daşıyıcı
daha çox məsələn şəxsi əşyalarla yoluxdurur, qan vasitəsilə yoluxdurur, amma yenə də yoluxucudur. Ona görə bu cür xəstələrlə əgər kimsə eyni evdə yaşayırsa, yaxud eyni ortamda fəaliyyət göstərirsə, diqqətli olmaq lazımdır. Bütün halda o daşıyıcılar da sizin də qeyd etdiyiniz kimi yoluxdurur. Çünki həmin xəstə o an bilmir, onda virusun miqdarı nə qədərdir. Deyək ki, müayinə olunur bir rəqəmdir. 5 ay sonra, 3 ay sonra o virus artıbmı, azalıbmı xəbəri belə olmaz. Bəli, həmişə qeyd edirik dəfələrlə. Bəlkə biz bu xəstələrlə bəlkə 1 saatdan çox danışırıq, kitablar paylayırıq, məlumatlandırırıq. Niyə? Çünki yəni ən azından öz vəziyyəti haqqında məlumatı olan xəstə həkimə yəni başqa bir yerə getsə də, həkimə müraciət eləməsə də ən azından fərqindədir başına gələcəklərin. Yəni bu gün təəssüf ki biz 5 il, 6 il əvvəl, məsələn, keçən biz şənbə günü Göyçay filyanda bir xəstə qəbul həyata keçirik. Xəstəni 5 il əvvəl görmüşəm. Bu gün təəssüf ki xərçənglə gəlib qabağımıza. Deyirəm axı mən sizə deyirsiz dediniz daşıyıcısınız. Dedim daşıyıcısınız dedim, amma heç mi 5 ildir müayinə olun demədim ki, yəni heç olmasa ildə bir dəfə ultrasəs müayinəsindən keçməlisiniz. Hepatit virusları təəssüf ki onkogen viruslardır. Təzə xəstəlik yaradır. Ona görə biz ildə bir dəfə bəzən xəstə deyir ki, doktor, mən qorxurlar hətta. Mən niyə onkomarkerimə baxırsınız hər dəfə? Yəni mən xərçəng mi olacam? Deyirik ki, yox, sadəcə bu profilaktik müayinədir. Biz hepatit C-dən sağalmış xəstələrə də ildə bir dəfə baxmalıyıq. Yəni çünki o AFP dediyimiz onkomarkerin yüksəlməyə başladığı anda nəsə var deməkdir. Yəni mütləq araşdırırıq. Bəzən bir nöqtə boyda, bir millimetrik bir şey olur. Həmin anda onu təyin edib qarşısını almaq böyük bir fəsadların qabağını almış olur. Nə qədər müddətdən bir yoxlama olmalıdır? İldə bir dəfə mütləq onkomarkerlərə baxılır. İldə bir dəfə hepatit B-li xəstədə. Bu hansı xəstələrdə baxılır? Onkomarker istənilən virus B daşıyıcısı, D xəstəsi, C-dən əziyyət çəkən və müalicə olunub bitirmiş xəstələr belə. İldə bir dəfə. Sağalmışlar deyə bilər ki, onlara. Bəli, bəli. Hepatit C-dən bugün tam sağalma var. Bəzən xəstə deyir ki, doktor, bir də növbəti kurs nə vaxt gəlirim? Yəni, növbəti dəfə. Deyir ki, yox, sadəcə yenə də yoluxma şansın var, yenə də yoluxa bilərsən, buna immunitet yaranmır. İndi sağaldın, bir daha bu virus geri qayıtmaz, amma yenə də diqqətli olursan, salonlara getdiyində, bir müdaxilə olduqda, qanlı bir prosedur həyata keçirəndə yenə yoluxa bilərsən, yəni bu təhlükən var sadəcə. Tamam sağlam sayılırlar, çünki insanların beynində yeni bir sual qalır. Biləndə ki, kimsə hepatit C-dən sağalıb, yenə də onunla ailə qurmağa ehtiyat edirlər, yaxud o adamlar qan vermədə də iştirak edə bilərlər mi? Xeyr, üçün qan verə bilməzlər. Niyə? Bu da olur, xəstələr gedir, müalicə alır, sağalır. Sabah başqa bir şey üçün əməliyyatı girəndə və yaxud da qan vermək istəyəndə nəticəni pozitiv görür. Doktor, mən müalicə olmuşdum axı, yenə mi qayıtdı, ya yenə mi olub? Biz müayinələrdə, istər cərrahi müdaxilələrdə, istər qan verməyədə baxdığımız müayinə anti-HCV dediyimiz. Yəni, biz hepatit C-nin antigeni təyin eləyə bilmirik. Sadəcə antitelə baxırıq. Nədir? Yəni virus girib bədənimizə və bədən buna qarşı bir qoruyucu antitel hazırlayıb. Bu demək ki, siz virusla qarşılaşmısınız, nə vaxtsa qarşılaşmısınız. Ona görə bu xəstələrdə mütləq PCR, yəni virus miqdarına baxmaq lazımdır. Virus miqdarı varsa xəstəsən, yoxsa yoxdur yəni. Sadəcə qarşılaşmısan, amma bu xəstələr təəssüf ki, hepatit C-dən əziyyət çəkən xəstələrdən söhbət gedir. Hansı ki müalicə alıb sağalıblar, anti-HCV pozitivliyinə görə hər dəfə əməliyyatlarda əziyyət çəkirlər. Hər dəfə qan vermədə yəni haqsız yerə, əbəs yerə əziyyət çəkirlər. Təbii ki, hepatit C-də PCR neqativ görürüksə, bu xəstə sağalıb, nə vaxtsa qarşılaşıb. Qan da verə bilər belə ki. Qan vermək o bütün dünyada qadağandır, amma digər heç bir prosedurada elə bir Yəni, bu adam əgər qan verə bilmirsə, onda onun qanından nəsə bir xəstəlik keçmə ehtimalı yox. Sadəcə antiteli var, sağlam insana keçsə, o da özün xəstə hesab eləyəcək. Ona görə də o araşdırılacaq. Psixoloji olaraq mı xəstə olar? Bəli, bəli. Yəni, antiteli keçir. Məsələn, hepatit C-dən əziyyət çəkən bir xanım hamilədirsə, övlad dünyaya gətiribsə, o uşaqda belə anti-HCV pozitiv olur. Yəni, virus keçmir, antiteli keçir. Necə deyim istəyəm, məsələn, süt çiçəyi olsun, COVID infeksiyası olsun. Bugün biz keçiririk, bədənimizdə antitellər yaranır. Bundan məlumatımız var da ən azından. Bəli, bəli. Gedib verəndə, hətta Sərur özü bilir, mənim COVID-dən analiz vermişəm, mənim antitelim, qoruyuculuğum yaxşıdır deyir. Bax, bu qoruyuculuq dediyimiz şey keçir anadan övlada. Yəni, bir növ peyvənd kimi. Peyvənd kimi olur. Yəni, immunitet yaranmır deyirsiniz, axı, onu necə olur? Bəli, bu, yəni, antitel yaranır, antitel var, amma qorumur. Yəni, faydasız antiteldir, belə deyək.
Yaxşı. Amma bütün qan analizlərində çıxır. Bütün qan analizlərində anti-HCV pozitiv çıxır. Bəli. Müalicədən sonra bilir. Yəni sizin qarşılaşdığınızı göstərir. Ona görə anti-HCV-si pozitiv olan şəxslər gəlib, məndə hepatit C var deyəndə deyirəm, hələ şübhəsi var. Bəli. Yəni bir baxaq, var mı, yox mu? Yoxsa deyirik, siz qarşılaşmısınız. Sizdə belə bir şey yox. Və daha faciəli bir tərəfi də var bu məsələnin. Bəzi yerlərdə mən bununla rast gəlmişəm. Xüsusən bölgələrdə bəzi hepatoloqlar o antitellər çıxanda da onu müalicə edirlər. Yəni yəqin sizin də məlumatınız var. Təəssüf ki, bəli, o çıxanda onu da müalicə edirlər. Ya da hepatit B üçün. Hepatit B-nin antigen testi var. Yəni həmişə deyirəm, C-də yanlış çıxa bilir. Kart testini pozitiv göstərib sonra digər müayinələrdə bilinir ki, yanlış pozitivlikdir. Amma hepatit B-də belə bir şey yoxdur. Ümumiyyətlə, hepatit B-də kart test üsulu olsun, ifa üsulu olsun, haradasa pozitivliyi görmüşsünüzsə 99% bu düzdür. Yəni, doğrudan sizdə hepatit B var. Amma o rəqəmi götürüb müalicə eləyənlər var ya da müalicə alanlar var. Doktor azaldı, elə bir 10 vahid azaldı, 20 vahid artdı. Deyirəm, bu antigendir, bu virus miqdarı deyil. Yəni, hepatit B bugün təəssüf ki, bizim hüceyrəmizə DNT səviyyəsində belə deyək, yapışan bir virusdur. Hal-hazırda hepatit B-nin tam olaraq müalicəsi mümkün deyil. Xoşbəxtlikdən peyvəndi var. Ay, sağ olun, onu deyəcəkdim ki, immunitetdən danışdıq, peyvəndlər necə aparılır, hansı yaşda aparılır, aparılmalıdır? Bizdə klinikamızda hal-hazırda hepatit B peyvəndi var və müraciət edən bütün sahələr üzrə müraciət edən xəstələri mütləq təşrif eləyirik. Xüsusilə də hepatit C-dən sağalmış xəstələr və hepatit B-dən gələn xəstələrin yaxınları. Yəni, ailə üzvündə bir nəfər də hepatit B-dən əziyyət çəkirsə, hamı peyvəndlənməlidir. Yaşın heç bir fərqi yoxdur. Səhiyyə Nazirliyi tərəfindən artıq yeni doğulan uşaqlara doğulan kimi 24 saat ərzində hepatit B peyvəndi olunur. Qalanı qalır valideynlərin belə deyək, öhdəliyinə. Sonrakı peyvəndləri aparacaqlar mı övladların? Digər ikinci, üçüncü peyvənddə olunacaq mı? Çünki burada bir peyvənddən qoruyuculuq yaranmır. Minimum 3 dəfə peyvəndlənməlidir xəstə və ondan sonra da antitelə baxmalıdır. Qoruyuculuq yarandı mı? Yaranıbsa, ondan sonra bir daha nə antitelə baxdırmaya ehtiyacı yoxdur, nə də peyvənd vurdurmaya ehtiyacı yoxdur. Çünki bu da olur. Xəstə peyvənd olunub, üstündən 5 il keçib, deyirlər ki, mənə 5 ildən bir təşərləməlisən peyvəndi. Belə bir şey yoxdur. Qoruyuculuq yaranıbsa, artıq yaddaş hüceyrələri yaramaya bilərmi? Adam peyvənd olsun. Çox nadir hallarda, bəli, immun sistemə bağlı çox nadir 1% hallarda ola bilər ki, 15 dəfə də peyvənd vursan immunitet yaranmır. Bir də burada bir məqam var. Sizin də qeyd etdiyiniz kimi, deməli, dövlət hesabına, dövlət klinikalarında uşaqlara hepatit peyvəndi pulsuz vurulur. Bəli. Yəni, pul almadan vurulur. Bəli. Amma bəzi valideynlər, içi mən qarışıq, biz oradan imtina edib dövlət məsələlərinə getmişik, dövlət tip məsələlərində, dövlət klinikalarında qızıma o hepatitləri vurdurdum peyvəndini. Və sonra dedilər ki, bu peyvəndlərin keyfiyyət baxımından da heç bir fərqi yoxdur. Onu öyrənmək istəyirdim. Dövlət məsələlərində uşaqlara vurulan hepatit peyvəndi ilə özəl klinikada vurulan peyvəndin keyfiyyət fərqi varmı? Keyfiyyət fərqi yoxdur. Sadəcə olaraq uşaqlara, məsələn, bəzi əks göstərişlər var bəzi peyvəndlərə. Çünki uşaqlara bəzi hepatit B peyvəndi ayrı vurulmur. Qarışıq şəkildə vurulur, digər peyvəndlərinə eyni vaxtda vurulur. Ona görə də, məsələn, digər bir peyvəndə əks göstəriş olan xəstə bu dəfə hepatit B-dən də geri qalır. Çünki ona ayrıca gedib vurduran çox az valideyn var. Ona görə də o məlumatlandırma yaxşıdır ki, uşaqlar üçün də var. İstəyirsinizsə, digər peyvəndlərdə imtina eləmişsinizsə, heç olmasa hepatit B-ni vurdurun. Çünki o digər xəstəlikləri yoluxacaq, sağalacaq, yaxşı pis. Ancaq hepatit B yoluxdu mu? Sağalması mümkün deyil. Və onu da qeyd edirik ki, məsələn, deyir, bizdə heç kimdə yoxdur. Sizdə yoxdur, amma sabah o uşaq hansı cəmiyyətə girəcək, baxacaq, amma məktəbə bir yanındakı uşaqlarda, kollektivində kimdəsə olacaqmı, bilmirik. Yəni, bunlar, bəzi, o şəxslərin özü də bilmir, yəni. Həmişə deyirlər ki, diş həkiminə gedəndə, məsələn. Deyirəm ki, məsələn, orada oturan şəxslər də bilmir hepatit olub-olmadığını. Yəni, təsadüfən tapılır bu. Ya cərrahi əməliyyata gedəndə bilinir, ya ki, məsələn, qan verəndə bilinir, ya da hamiləlik vaxtı. Bilib gizlədəndə də gizlədənlər də olur. Hansı ki, adam bilir ki, hepatitdir, sadəcə həkimə gedir. Nəyə görə? Çünki bəzi həkimlərində elə reaksiyalar olur ki, sən hepatitsən. Yəni, insanları belə ikrah edərmiş kimi yanaşan adamlar da olur. Ona görə onlar həmin o ikrah edici baxışlara tuş gəlməmək üçün gizlədənlər olur. Çünki dəfələrlə hepatit xəstələrindən həm söhbət olmuşam, müsahibə almışam, soruşmuşam ki, diş həkiminə gedəndə deyirsən, deyir, demirəm. Əslində belə deyək, dünyada belə bir şey var, deməməlidir xəstə. Yəni, biz Türkiyədə də olanda bəzən xəstələr gəlirdi ki, stomatologu kağız istəyir, sizdə hepatit varmı, yoxmu deyə kağız istəyir.
mütləq onlarda böyük bir belə deyək də, qalmaqala səbəb olurdu. Niyə? Həkim əslində bütün xəstələri hepatitli xəstəymiş kimi davranmalıdır. Eyni sterilizasiya qaydasını gözləməlidir, eyni belə deyək, özəni göstərməlidir bütün xəstələri. Hamıya potensial bunda da ola bilərmiş kimi davranmalıdır. Elə də ola bilər. Ola bilər kimsə hepatit xəstəsidir, özündən xəbəri yoxdur. Kimsə bir xəstəsi ola bilər, xəbəri yoxdur, gedib həkimə. Ümumiyyətlə, bu xəstəliyin ilkin əlamətləri nədir? Hepatit virusu bədənə daxil olanda 180 günü bir inkubasyon dövrü var. Yəni, bir 3 ay virus bədənə daxil olandan sonra 3 ay heç bir əlamət vermir. 3 aydan sonra ya da o müddət ərzində kimdəsə sarılıq verirsə, saralır, yatağa düşür, qızdırması qalxır, qaraciyər sınaqları yüksəlir, yəni yataq xəstəsi olursa, kəskin hepatitdir deyirik buna. Bu xəstələrin sağalma ehtimalı çoxdur. Çünki virusla bədən müharibə aparır, mübarizə aparır. Və 3 aydan sonra heç bir əlamət verməyən xəstələr də var. Bu demək ki, dostlaşdı bunun virusu ilə, bunun qaraciyəri və belə də xroniki olaraq yaşamağa davam edirlər. Nə vaxt, nə olacağı bəlli olmayan bir yola girirlər. Bədən bu işğalla razılaşırsa, bəli, razılaşır. Nə başlayır bəs bədəndə bu zaman? Yəni, əgər xroniki dediyimiz formaya keçirsə xəstə, sadəcə qaraciyər artıq yəni virusla bir yerdə, belə deyək də, yaşayır. Virus miqdarı artan ya yavaş-yavaş yüngül formada iltihab yaratmağa başlayır qaraciyərdə. Müəyyən bir müddətdən sonra virus miqdarı yüksəlib qaraciyərdə daha böyük iltihabı proses törədir, qaraciyər hüceyrələrin dağıdır. Bu dövrdə alat-asat dediyimiz qaraciyər sınaqları yüksəlməyə başlayır. Və bu nə deməkdir? Hüceyrə dağılır. O alat-asat dediyimiz ferment hüceyrənin daxilindən xarici olan bir fermentdir. Çoxalırsa deməli daha çox hüceyrə dağılır. Və qaraciyər bəzən belə deyək də çatdırıb onun yerinə təzə hüceyrə yarada bilmir və çapıqlaşır. Bu çapıqlaşma fibroz, birinci, ikinci, üçüncü, dördüncü mərhələ. Artıq fibroz atmalar sanki bir belə deyim də kəndir ip kimi qaraciyəri hər tərəfdən əhatə edir və artıq bunu UZI ultrasəs müayinə siroz kimi görür. Kənarları nahamar, dalğavari, ucuları itidir, kütdür. Bu kimi ifadələr ya girdələşib. Ümumiyyətlə, bu kimi ifadələr də bizi narahat eləməlidir. Bəzən xəstə gəlir ki, mən ultrasəs müayinəsindən keçmişəm, mənim qaraciyərimdə heç bir problem yoxdur. Deyim, gətirin, bir də biz oxuyaq, bir də biz baxaq nə yazılıb orada, nə tərif olunur. Az həkimlik eləyin. Baxanda deyir ki, şeydir, doktor mənə deyir ki, heç bir şeyin yoxdur. Yəni, deyirəm, siz 100% qorxulu bir şeyin varmı deyə soruşmuşsunuz, doktorda onkoloji bir durum yoxdur. Deyə bildirir. İşitmək istədiyinə işidir xəstə. Amma bu ifadələr bizim üçün bir həkim kimi çox önəmlidir. Qaraciyər doğrudan hamardır mı? Elastikdir mi? Yəni, quruluşu necədir? Hə, hamardır, yumuşaqdır. Bu göstəricilər, hə, siroz yoxdur, deyir. Amma müəyyən ifadələr dediyim kimi, nahamardır, kənarları itidir, kütdür, girdələşib. Yəni, narahat olmağa əsas verən orada bəzi məlumatlar olur ki, bunu ancaq həkim bilir. Əziz tamaşaçılar, əgər hepatolog deyilsinizsə, özünüzə hepatologluq eləmin, zəhmət olmasa, bunun üçün mütəxəssislərə müraciət edin. Bir də biz bəzən elə ailələrlə rastlaşırıq ki, ailənin 5 üzvü də hepatitdir. Və o qədər rahat bir şəkildə həyatlarına davam edirlər, müalicə almırlar, biz hamımız hepatitik deyirlər. Mən təəccüblənirəm, misal üçün yaxın vaxtlarda bir yerdə qonaqlığa getmişdim, uşaq da hepatitdir, böyük də hepatitdir, elə rahatlar deyir, Künxan, biz hepatitik, narahat olun, biz hamımız hepatitik. Həkimə belə getmirlər. Bu nəyin rahatçılığı olur, Nurayinə xanım? Bəzən xəstələrdə olur, bizdə də eşidirik. Bəli. Hətta başqa bir ixtisas həkiminin yanında xəstələrdə, bizdə irsi olaraq hepatit var. Deyəndə bir dayanırıq. İrsidir mi ki bu? Yəni, necə irsi? Məndə də var, əmimdə də var, dayımda da var. Olur elə, bəli. Yəni, deyilim, bu siz ailə daxil bir-birinizi yoluxdurmusunuz. Bu irsi bir xəstəlik deyil, yəni. Düzdür, biz xəstədən mütləq soruşuruq, hər gələn xəstədən. Ailəvizdə heç siroz olan olubmu, qaraciyər xərçəngi olan olubmu? Çünki bunların irsi meyilliliyi ola bilər sirozun və xərçəngin. Yəni, bu xərçəngi yaradan hepatitin hansı növləridir? A-dan başqa hepatit B, hepatit D daha tez yaradır və hepatit C, üçü də yarada bilir. Ona görə də təəssüf ki, belə bir ailə var hal-hazırda müalicə elətdirdiyim. Yəni, pasiyentiniz var elə, bir ailə. Yəni, anada artıq siroz olub, qarına mayı toplanandan sonra digər üzvlər narahat olub və bir-bir məndə də var, məndə də var deyə gəlib elə demək olar ki, və heç biri daşıyıcı deyil. Yəni, hətta, bu yoluxma necə keçir? Yəni, bu qucaqlaşmaqla, öpüşməklə keçə bilən xəstəlikdir? Virus, belə bir düşüncə də var məsələn, insanlarda. Yenə deyirəm, virus miqdarı nə vaxt artır, nə vaxt azalır? Mən xəstəni belə müayinə edəndə də bilmərəm onu. Xəstə özü də özündə bir narahatçılıq hiss eləmir.
bilmir. Ona görə deyirik, sizə deyilirsə 3 aydan bir müayinəyə gəlin, 6 aydan bir müayinəyə gəlin. Burada nəsə səbəb var. Niyə ona 6 aydan bir deyilir, sizə 3 aydan bir deyilir? Yəni demək ki, sizin virusunuz daha çox belə deyim də dəyişən, oynayan, tez qalxıb düşən virusdur. Yəni virus nə qədər çoxdursa, o qədər yoluxma ehtimalı miqdar, daha üzə çıxır. Bəzən xəstə deyir, doktor, virus mənim qaraciyərimə keçib. Deyir, zaten bu heterotrop virusdur. Qana keçən birinci yoluxanda elə geri qaraciyərdə oturur. Yəni ilk zədələdiyi orqanı. İlk zədələdiyi orqanda, amma digər bütün orqanları da zədələyir. Damarları olsun, limfa düyünlərində qala bilir uzun illərlə. Hətta daşıyıcı olsanız belə limfa düyünündə virus uzun müddət qalıb orada limfoma dediyimiz, yəni limfa düyünləri xərçənginə belə gətirib çıxarır. Yəni ona görə qorxutmuruq, amma biraz daha məlumatlı olun, buna biraz daha diqqətli olun, yanaşın. Qoy elə biraz da qorxsunlar. Yəni, bilirsiniz nəyə görə, Nurayna xanım? Baxın, siz qeyd etdiniz ki, hətta ağız suyundan keçir, amma çoxluq elə bilir ki, bu yalnız qanla keçir. Ailələr var ki, ana hepatiti eyni boşqafdan özü də yer, uşağı da qaşıqdan yedizdirir, özü də yer, uşağını qaşıqdan yedizdirir. Yəni, bu yolla yoluxa bilər mi? Ailə üzvlərinizi peyvəndləyin. Və bütün bu təhlükələrdən, bütün bu şübhələrdən qurtulun. Yəni, yenə deyirəm, virus nə vaxt qalxacaq bilməyəcəyik. Qalxında yoluxucu olacaq, necə qoruyasınız? Hansı dərəcədə qoruya bilərsiniz? Ona görə ən yaxşısı, ən düzgün qorunma üsulu peyvənddir. Peyvənd olunandan sonra, belə deyilir, mən özüm 15 il əvvəl peyvənd olmuşam, bugün də baxıram, qoruyuculuğum minin üstündədir. Çünki mən nə qədər hepatitli xəstəliklə qarşılaşıram, qarşılaşdıqca bədənim immunitetini artırır, qarşılaşdıqca. Yəni, ona görə də ən yaxşı qorunma üsulu peyvənddir. Digər üsullarla siz qoruya bilməzsiniz. Hansı cəmiyyətdəsiz, hansı kollektivdəsiz, kollektivizdəki o insanın belə xəbəri yoxdur. Bəlkə həmin insan mətbəxdə işləyir, onun belə xəbəri yoxdur. Hətta qurumuş qan ləkəsində bir yerdə qan ləkəsi qalırsa, 7 gün virus orada qoruyucuğunu saxlaya bilir. Yəni, ona görə də bu qədər yoluxucu virusdan qorunmanın ancaq yolu peyvəndləməkdir. Başqa, məsələn, bayaq qorunma üsullarına istəyərim biraz danışaq. Bayaq dediniz ki, məsələn, xəstəlikdən sağalan insanda müəyyən vaxtda özünü qorumalıdır. Yenə də bu davam edir həyatına və özünü qorumalıdır. Nə şəkildə qorumalıdır? Və yaxud da heç bu xəstəliyi keçirməyən insanlar özlərini necə qorumalıdır? Hepatit B üçün peyvəndə olunacaq bir mənalı bunun başqa cür. Yəni, çünki bu virusu yüksək olan insandan tərlə də keçir. Ağız suyla, bütün ifrazatlarla, cinsi yolla, anadan övlada, hər yolla keçə bilir. Amma hepatit C ancaq qanla yoluxur. Həmişə deyirəm, bu çətin yoluxur, ancaq qanla yoluxma olmur. Çox az faiz. Anadan dövlə də çox 1%-in altındadır ehtimal. Ona görə də ancaq qanlı, məsələn, bir prosedura gedəcəksinizsə, tatuajdır, piercingdir, indi çox geniş yayılıb. Yəni, bunlar da alətlərdə ehtiyatlı olmaq lazımdır. Allah göstərməsin, yoxsanız da 3 aylıq müalicəsi var, ən azından sağalasınız yəni. Belə bir durum. Amma hepatit B və ən təhlükəsi hepatit D-dən, yəni 2 virusdan ancaq peyvəndlə qoruna bilərsiniz. Başqa cür, yəni gərək özünüzü bir istəyir həyatda saxlayasınız. Yaxın zamanlarda hepatit B-dən gəlib peyvənd olunacaq 100%. Və peyvəndə heç bir əlavə təsiri yoxdur. Bəli. Yəni, uşaq doğulan kimi vurulur. Yanaşı xəstəliklər varmı, yoxmu bilinmədən. İlk ana bətindən çıxan kimi uşağa vurulub. Deyək ki, vurulmayıb da. Misal üçün, mənim övladıma da xəstəxanada ilk peyvənd vurulub hepatit, 7 yaşı var, hələ indi qədər vurulmayıbdır. Mənim kimi övladına ilk dəfəni vurdurub, sonraları vurdurmayan valideynlər nə etsinlər? Yəni, Yəni uşaqlar üçün peyvəndlər tək-tək uşaq üçün ayrı satılır, böyüklər üçün ayrı dozada satılır. Bunlar apteklərdə ayda də var. Ayda bir-bir mi vurulacaqdır? Çünki qızım da elə vuruldu, hər ay biri vuruldu. Rejimlər fərqlidir. Mən həmişə açıb göstərəm mütləq xəstələrə ki, bu mənim kəşf elədiyim bir sxem deyil. Yəni, peyvəndin öz içərisində də var, sürətlə peyvəndlənmə də var. Məsələn, kimisə toyu olacaqsa və qarşı tərəfdə hepatit B varsa özünü qorumaq üçün sürətli peyvənd edir. Və yaxud da çox endemik bir zonaya səyahət edirsə, eləməlidirsə, bir ayın içində peyvəndlənmək olar, immunitet yaratmaq olar. Amma ən idealı 0-1-6-cı ay, yəni bugün vurulur. Bir ay sonra vurulur və 6 ay sonra vurulur. Onu keçirənlər mənim kimini etsinlər. Yəni, sıfırdan başlayır yenə də. Yəni, bugün vurulur, bir ay sonra vurulur, 6 ay sonra vurulur. Ya da bugün vurulur, bir ay sonra vurulur, 2 ay sonra vurulur. Bəli. Bunlara bir il sonra mütləq yaddaş dozu vurulmalıdır. Hətta qızıma pasport belə verilmişdi o, peyvəndin pasportu. Ayda birini vurdular ona, 3 dəfə ayda birini. 3 dəfə ayda birini, bir il sonra mütləq rapel vurulmalıydı. Əgər kimsə belə tam əmin deyil peyvəndi necədir uşağın, ən azından dediyim kimi immuniteti, anti-HBS dediyimiz müayinə ilə antiteli yaranıbmı buna baxmaq olar, yaranıbsa ehtiyac yoxdur. Yaranmayıbsa digər dozaları vurdura bilərsiniz. Vurdururuq, hə, ulduz. Hə.
Yəni mən də. Çünki o qədər iki meydan çıxış edirsiniz ki və əsaslı danışırsınız. Tibbi biliklərə əsaslanan bir çıxışlarınız olur. Düşünürəm ki, mütləq hepatit B peyvəndini durmaq lazımdır. Yəni sonra bunun o işgəncələrinə, əzablarına, torba-torba o dərmanlara məruz qalıb həkimlərə ətə-ətə pul tövməkdənsə bir peyvəndini vurdur. Misal üçün, har oxuyursan, oxuduğun yerdə elə 30-40 tələbə yoldaşın olur bir qrupda, patokda 200 nəfər olur. Eyni əşyalardan istifadə edirsiniz. Bir kollektivdə ən azı bir 100 nəfərlə eyni kollektivdə işləyirsən, hələ balaca kollektivi nəzərə tuturam. Biz bilmirik axı kimdə nə hepatit var, bəlkə heç adamın özünün də xəbəri yoxdur. Eyni qələmdən istifadə edirik. 90% xəbər, bəs bu şəxslər mətbəxdə işləyir. Bilmirik, yəni. Ona görə də belə qorumaq olmaz. Məsələn, hepatit D-dən də biraz vurğulamaq istəyirəm. Hepatit D biraz bizim belə deyək də nəzərdən çıxanımız. B olanlara yoluxur, deyil mi? Bəli, B kimdə varsa o D-yə yoluxur. Bu nə deməkdir? B-dən peyvəndləmişsə, D-dən də qorunursunuz, iki virusdan qorunursunuz. Bugün hepatit D-nin müalicəsi demək olar ki, yoxdur. Niyə? Var Amerikada, bir çox ölkələrdə bu dərmanlar hələ bizim üçün əl çatan deyil. Həm maddi baxımdan, yəni və araşdırmalar göstərir ki, bu 3 aya müəyyən qədər effekt verir, amma hələ araşdırma aşamasındadır. Yəni, bu xəstələrə doğrudan sonra qayıdacaq mı virus, bəlli deyil. Hal-hazırda hepatit D çox sürətli siroz verir. Yəni, 3 ildirim var, 3 il ərzində siroz, xərçəng və xəstə bizi çox 25-30-35 yaşlı xəstələrim var ki, hepatit D-dən, yəni demək olar ki, yəni əslində interferon müalicəsi olmalıdır bu xəstələr, amma o qədər sürətlə gedir ki, interferonu biz siroz dövründə verə bilmərik, əks göstərişdir. O qədər sürətli gedir ki, birbaşa sirozla gəlir xəstə, yəni əlimiz, qolumuz bağlı. Ona görə də ən narahat, ən qorxduğumuz şeydir. Orqan itirilməsi ilə nəticələnir. Ya qaraciyyə köçürülməsinə getməlidir bu xəstə və sürətli formada getməlidir. Yəni bunun 5 il, 10 il gözləyəcək vaxtı olmur. Maksimum 2-3 il ərzində burada qaraciyyə dəyişməlidir. Hal-hazırda bilirsiniz ölkəmizdə də donor problemdir. Bunlar çox ciddi problemlərdir. Yəni ona görə ən yaxşısı, biz hepatit B-li xəstələrdə ildə bir dəfə baxırıq mütləq hepatit D-yə yoluxubmu, yoluxmayıbmu deyə. Amma digər şəxslərdə dediyim kimi bir peyvəndlə bu qədər qorxunc iki virusdan qorunmaq mümkündür. Ona görə dünyada bəzən xəstə deyir, doktor təzə dərman çıxmır, elm inkişaf edir, texnika inkişaf edir. Deyim, artıq bəlkə 30 ildir, 40 ildir hepatit B peyvəndi var. Bugün görürsünüz ki, bir dənə COVID peyvəndinin çıxarılması üçün nə qədər milyardlarla vəsait xərclənir, amma hələ də o səviyyəyə gəlib çatırıla bilmir. Nə vaxtsa illər əvvəl hepatit B üçün bu qədər vəsait tökülür və peyvənd tam ziyansız formada var əlimizdə. Ona görə dünyada artıq hepatit B üçün təzə bir dərman işlənilmir, çalışılmır. Çünki bu maddə vəsait başqa xəstəliklərə yönləndirilir. Sizə isə sadəcə peyvəndlənmək qalır. Ümumiyyətlə, müalicədən danışdınız bu D virusunun. Ümumiyyətlə, doğru müalicə necə aparılır xəstəlikdə? Daşıyıcılar, hepatit B virusunun daşıyıcıları müalicə olunmur. Yəni, ancaq nəzarət olunur, kontrol olunur. Digər yanaşı xəstəliyi varsa, məsələn, həm də qaraciyyə piylənməsi varsa, əlbəttə ki, onu mütləq müalicə edirik. Çünki həm virus, həm qaraciyyə piylənməsi qaraciyyənin iki xəstəliyi deməkdir və piylənmə özü də virus miqdarını artırır. Ona görə bir də immuntolerant dediyimiz dövr var. Xəstənin virus miqdarı 17 milyon milyard da ola bilir. Amma bədən tanımır, belə deyək də. Qaraciyyər tanımır, özü üçün dövr eləyir. Bu dövrdə də xəstəyə qətiyyən toxunmaq, yəni virus əleyhinə dərman başlamaq olmaz. Bizim belə bir xəstəmiz var idi, 17-18 milyon virus miqdarı var idi. Sadəcə nəzarət və bizim inteqrativ tip üsulları ilə sadəcə immun sisteminə mübarizə, biraz onu normallaşdı. Digər yanaşı xəstəliklə müalicə eləməyinə 2 ildən sonra xəstə tamamilə sağaldı, yəni. O inteqrativ tip üsullarını da izah edərdiniz. Yəni hansı üsulları tətbiq edirsiniz? Çünki biz bilirik ki, bu xəstəlikdə immunitet mövzusu önəmlidir. Bəli. İnteqrativ təbabətdə də bu mövzu çox, yəni qəşəng işlənilir, bu immunitet məsələsi. Ona görə oradan bu bayaq qeyd etdiyim bütün bu viruslu xəstəliklər xroniki xəstəliklərdir. Bizə heç kim kəskin formada, saralmış formada gəlmir, onlar birbaşa hətta təcili yardımla artıq xəstəxanalara yerləşdirirlər. Yəni, xroniki xəstəlikdən əziyyət çəkirlərsə də, demək ki, bu virus artıq uzun illərdir limfa sistemimizdə, bizim bütün hüceyrələrimizdə, bizim qaraciyyə hüceyrələrimizdə yer eləyib və bir növ, ilk növbədə drenaj, dezintoksikasiya aparılmalıdır. Yəni, əgər biz istəyiriksə hansı bir dərmandan yaxşı nəticə alaq, mütləq surətdə ilk növbədə, belə deyək də, oranı təmizləməliyik ki, bu kimyəvi dərman yenə istifadə edəcəksə effekt ala bilək. Biz
2014-cü ildən əvvəllərdə hepatit C üçün antiviral tabletkalar olmadığı dövrdə ancaq interferon müalicəsi aparırdıq. Və interferon müalicəsini yaşayanlar bilir ki, çox ağır kimyoterapiya kimi bir müalicədir. Hər xəstə dözmür, davam elətdirə bilmir. Çünki qızdırma, halsızlıq, sümü ağrıları, oynaq ağrıları, saç tökülmə, depresiya. Yəni, çox ağır keçirir xəstələr. Ona görə həmin dövrdə biz başladıq ilk növbədə. İlk növ interferona başlamamışdan əvvəl drenaj edirdik. İndi də hepatit D üçün dediyim kimi, ancaq interferon var, onu başlamamışdan əvvəl mütləq drenaj, dezintoksikasiya edirdik. Nədir bu? İmmun sistemin yüksəldilməsi, limfa sisteminin drenaj olunması. Bunları müxtəlif antiqomotoksik preparatlarla da eləmək olur. Azonterapiya yüksək dozalı, hətta vitamin C var, bu da antivirus təsiri var və antioksidant, güclü antioksidant təsiri var. Bu preparatlardan istifadə eləmək olar. Bağırsaqların detoksunu həyata keçirtmək üçün hidrokolon terapiya və müxtəlif mikrobioloji terapiyalar həyata keçirir. Yəni, 2-3 ay ərzində belə deyək də, bədən hazırlanır, orqanizm hazırlanır. Ondan sonra istifadə etdiyimiz dərmanlardan, necə deyirik, uşaqlarda dərmanlar tez təsir edir, çünki bədən təmizdir. Böyüklərdə isə xrənki xəstəliklər, qidalanma, o qədər toksik yüklənmə, stres, hər şey toksik yüklənmədir. Bunları aradan qaldırmada sanki uşaq orqanizmi kimi təmiz orqanizmdə daha tez effekt alırıq. Yəni, biz çox artıq dərmanları, o interferonu belə verəndə bizim 2 il apardığımız xəstələr var idi ki, heç bir əlavə təsir hiss eləmədilər onlar o dövrdə. İndi də sadəcə hepatit D-nin uyğun olan xəstələrində yəni eyni metoddan əvvəlcə drenaj, dezintoksikasiya eləməklə sonra dərmandan istifadə edirik. Və hepatit C-də müalicə alan xəstələr, məsələn, hepatit C müalicə alıb, bitib, sağalıb, hər şey qaydasındadır, amma virus, qaraciyər, zədəyi, fibroz 3-cü, 4-cü dərəcə, yaxud da sirozun başlanğıc mərhəsində olan xəstələr var. Hal-hazırda dünyada bu xəstələr bilirik ki, sadəcə nəzarət olunur. Nəzarətdə saxlanılır ki, siroz irəliyəndə qaraciyər köçürmək üçün növbəyə yazıq bu xəstələri. Ancaq bizim əlimizdə olan imkanlarla, yəni bu xəstələri də gözlətmirik. Sirozu, fibrozu, bəzi biopunktura üsulu ilə, qaraciyər nahiyyəsinə, meridianlarına, xüsusi ciftdən alınmış plasentar materiallarla istifadə eləməklə, sirozun, fibrozun belə geriləməyinə şahid oluruq. Yəni, belə deyək də, biz xəstənin virusun sağaldı, get, heç vaxt demirik. Mütləq bərpa üçün digər müalicələr aparılır. Bəs başqa azonterapiya, oksigen terapiyadan da istifadə edirsiniz? Mütləq, bəli. Azonterapiya özü antivirus, orada müəyyən doza seçilir həkim tərəfindən və o dozalarda virus əleyhinə. Lazım olarsa, bizə immun sistem üçün immun modulyasiya edici doza verilir. Burada biz bioloji təbabət klinikasında azonterapiyanın bir növü yoxdur. 3-4 dənə növü var və dozalarda çox individual və çox dəqiq seçilir. Yəni, təxmini rəqəm deyil oradakılar. Bu, həkim tərəfindən xəstənin xəstəliyinə, yanaşı xəstəliklərinə görə təyin olunur. Yəni, xəstələr özləri belə hələ heç bir müalicə eləməmiş, dediyim kimi drenaj, bu azonterapiya olsun, bəzən lazım olarsa plazma farez, yəni plazma artıq virus miqdarı çoxdursa, xəstə siroza doğru gedirsə, antiviral dərman başlaya bilmiriksə, mütləq plazma farezlə plazmadan virus miqdarını azaldıb, qaraciyəri belə deyək də yüngülləşdirməyə çalışırıq. Yəni, xəstələr özləri belə həmən 1-2 prosedurdan sonra effekti hiss edirlər. Və mən qeyd eləmək istəyirəm tamaşaçılarımız üçün, həkimimiz 2-ci günlər masallı, 6-cı günlər isə Göyçə Bioloji Təbabət Klinikasında pasiyentləri qəbul edir. Və son vaxtımız artıq bitib, sonuncu bir sual olaraq hər bir mövzuda istəyirəm bu mövzuya toxunaq, qidalanmaya. Bu xəstəlikdə xüsusi bir qidalanma üsulu varmı? Bir də Nurayna xanım, ulduzun sözünə qüvvət, bu xəstələrdə bəzən çuğundur şirəsi çox verirlər, yer kökü şirəsi çox verirlər, qarışdırıb da verirlər, hesab edirlər ki, bu da qanda virusu təmizləyir. Bir əsası varmı? Yəni, bu xəstələrdə hepatit B virusundan, C virusundan əziyyət çəkən xəstələrdə yəni yanaşı heç bir qidalanma, xüsusi qidalanma lazım deyil. Bəzən bu xəstələr yumurtadan imtina eləyir, ətdən imtina eləyir, ancaq belə deyək də, vegetarian hətta tipə keçirlər. Bunlar qətiyyən düzgün deyil. Yumurtadır, ətdir, bunlar zülaldır. Əksinə, biz bunları xəstənin istifadə eləməyini istəyirik. Karbohidratlardan uzaq durmaq, yəni sağlam qidalanma, qaraciyərdə piylənmə olmasın. Yəni, ikinci bir xəstəliyi olmasın deyə deyirik. Qaraciyərdə virusun miqdarın yemək, içmək, hər hansı bir qida, hər hansı bir tərəvəz şirəsi azaltmır. Çünki dediyim ki, bu DNT-yə inteqrə eləyən bir virusdur. Kaş ki, elə bir metod olsa da, Nobel alsaq,
Amma yoxdur virusun miqdarı, bunlar azad. Virus miqdarını artıra bilər kimyoterapiya, şua terapiyası, onkoloji xəstələr, immunosupresiv dərmanı qəbul edən, yəni hormonal, uzun müddət hormonal dərman qəbul edən xəstələr, alkoqol, siqaret, bunlar, yəni və piylənmə, qaraciyyə piylənmə. Ona görə də qaraciyyə piylənməsi üçün nə danışırıqsa, onları eləməyəsiniz. Yəni sağlam qidalanma, sağlam həyat tərzi, şəkərdən, karbohidratlardan, enerjili içkilərdən, paketli qidalardan, fast foodlardan uzaq durmaq. Yəni digər xəstəliklər üçün hansı qidalar zərərlidirsə, eyni şərtlər bu xəstəliklərdə də keçərlidir. Mən adam tanıyıram ki, diksinib artıq çuğuntur şirəsi içməkdən. Anası hər gün illərdə ona verir, artıq diksinirəm. Yenə də anası məcbur edir, verir. Demək ki, heç bir xeyri, faydası yox olmuş. Boş yerə insanlara əziyyət verirlər. Gəldiyinizə görə təşəkkür edirik, Nurayna xanım. Çox sağ olun. Bilgiləndirici bir bəli, maraqlı bir söhbət oldu. Düşünürəm ki, biz izləyən tamaşaçılarımız da hepatit xəstəlikləri ilə bağlı onları düşündürən bir çox suallara cavab tapdılar.